Devam edək. Rəqəmsal bacarıqlar layihəsi çərçivəsində proqramlaşdırma dünyasında geniş miqyaslı tədbir olan kod saatının ikinci mərhələsi Şamaxıda keçirilib. Şamaxı şəhər 10 nömrəli tam orta məktəbdə Təhsil Nazirliyi və Algoritmika Beynəlxalq Təhsil Şirkətinin təşkilatı dəstəyi ilə keçirilən tədbirdə rəqəmsal bacarıqlar layihəsi haqqında ətraflı məlumat verilib. Şagirdlər uşaq və yeniyetmələr üçün xüsusi yaradılan vizual proqramlaşdırma mühitində məsələləri həll etmək imkanı əldə ediblər. Tədbirdə 7 yaşdan yuxarı 200-ə yaxın məktəbli iştirak edib. Kod saadı təşəbbüsünün əsas məqsədi isə proqramçı peşəsini məktəblilər arasında populyarlaşdırmaq, şagirdlərin, onların valideynlərinin diqqətini yüksək informasiya texnologiyaları ilə bağlı peşələrə cəlb eləmək, həmçinin proqramlaşdırmanın çətinliyi haqqında mifləri dağıtmaqdır. Hər bir insan, xüsusilə də hər bir gənc, hər bir uşaq, hər bir şagird bir saat ərzində kodlaşdırmanın, proqramlaşdırmanın təməllərini öyrənə bilər. Ənənəvi düşüncədə kodlaşdırma, proqramlaşdırma çox mürəkkəb və çətin bir ixtisas kimi düşünülür. Lakin biz bu düşüncənin yanlış olmasını sübut eləmək istəyirik və uşaqların texniki ixtisaslara aid IKT yüksək texnologiyaları ixtisaslara diqqətini cəlb eləmək istəyirik.